Moskvada rəsmi səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov mayın 25-də Rusiyanın TASS informasiya agentliyində bu ölkənin aparıcı kütləvi informasiya vasitələrinin rəhbərləri ilə görüşüb. İşgüzar nahar formatında keçirilən görüşdə Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu, TASS-ın baş direktoru Sergey Mikhailov, TASS-ın baş direktorunun birinci müavini Mikhail Qusman, Eho Moskva radio stansiyasının baş redaktoru Aleksey Venediktov, MİRT dövlətlərarası teleradio şirkətinin sədri Radik Batırşın, Russia Today telekanalının baş direktoru Aleksey Nikonov, Interfax agentliyinin baş direktorunun mavini Aleksey Qarşkov ve başkaları iştirak ediblər. Azərbaycanın Xarici İşlər Naziri, Rusiya kütləvi informasiya vasitələrinin nümayəndələrinə Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli prosesi, Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov ilə danışıqların nəticələri, səfər çərçivəsində görüşlər, Azərbaycan-Rusiya əməkdaşlığının vəziyyəti və inkişaf perspektivləri barədə ətraflı məlumat verib. Elmar Məmmədiyarov 1-ci Avropa oyunlarına hazırlıqla bağlı Azərbaycanda görülən işlərdən də danışıb. Sonra Elmar Məmmədiyarov Rusiya Federasiyasının nüfuzlu kütləvi informasiya vasitələrinin rəhbərlərinin suallarına cavab verib. Sevda Cəfərova, Fərdə Abdullayeva, Elmin Laçınov, Azərtac Moskva.